Muxtar Respublikada ərzaq təhlükəsizliyinin təmin olunması sahəsində görülən tədbirlər sırasında heyvandarlığın inkişafı mühüm yer tutur. Damazlıq işinin düzgün qurulması və cins tərkibinin yaxşılaşdırılması diqqətdə saxlanılır, səmərəli metod kimi suni mayalanma tədbirlərinə geniş yer verilir. Muxtar Respublikada ət və süd məhsullarına olan tələbatın ödənilməsi üçün məhsuldarlığın yüksəldilməsi tədbirlərinin həyata keçirilməsi vacib məsələdir. Heyvandarlığı idarə etmə sisteminin mövcud strukturunun yeniləşdirilməsi məqsədi ilə Muxtar Respublikamızda damazlıq işinin yenidən qurulmasına böyük ehtiyac var. Naxçıvan Muxtar Respublikasında damazlıq heyvandarlığın inkişaf etdirilməsində məqsəd kənd təsərrüfatı heyvanlarının məhsuldarlığını artırmaq, mənşəyi bəlli, sabit irsi əlamətlərə malik, yüksək məhsuldar cins heyvanları yetişdirmək, onların təkrar istehsalını və səmərəli dövriyyəsini təşkil etmək, yerli heyvan cinslərinin qorunub saxlanmasını təmin etmək və Muxtar Respublikada heyvandarlığın inkişafına nail olmaqdır. Bildiyimiz kimi Naxçıvan Muxtar Respublikası Ali Məclisinin sədri cənab Vasif Talıbovun 2019-cu il 21 sentyabr tarixli sərəncamı ilə Muxtar Respublikamızda suni mayalanma mərkəzi yaradılmışdır. Mərkəzin yaradılmasında məqsəd yerli cinslərin Avropadan alınmış və mərkəzimizə gətirilmiş törəcilərin daimi saxlama yerində yüksək məhsuldar törəcilərin, yəni damazlıq törəcilərindən toxumların alınıb son mərhələyə qədər yəni dondurulub yerdə suni mayalanma həyata keçirən mütəxəssisləri həmin toxumları təmin etməkdir. Bu gün mərkəzimizdə çatışmayan laboratoriya avadanlıqlarının quraşdırılmaması idi. Bu da məlum pandemiya ilə qədər olaraq mütəxəssislərin gəlməməsinə səbəb olmuşdur. Və mütəxəssislər bu gün burada gəliblər, avadanlıqları quraşdırırlar. Quraşdırılan aparatlar Fransanın öndə gələn şirkəti tərəfindən hazırlanmışdır və Türkiyə və Fransadan həmin şirkətin nümayəndələri gəlib həmin avadanlıqları mərkəzimizdə quraşdırırlar. Parti numarası yazar. Tamam, burada parti numarasını yazacaksan onu yazarsın. Ondan sonra kaç sisi sperma aldığımızı yazıyor. I'm Stefan Liag, engineer for IMV Technology. Mən Stefan Liag, IMV Texnologiya şirkətində mühəndisəm. Bu şirkət dünyada suni mayalanmada lider bir firmadır. Biz burada Türkiyənin Shark Chemical firması ilə birlikdəyik. Bu laboratoriyanı cins törədicilər üçün qurdu. Biz burada törədicilərin toxumalarını toplayıb, analiz edib, payetlərə doldurub, daha sonra dondurub, ən sonda saxlanmasını gerçəkləşdiririk. Buradan alınan sperma hacmi okunarak yazılır. Yaklaşık olarak 2 sisi, 2 mililitre. Daha sonra bu sperma su hamamından alınır, bu cihazda katılığı yoklanır. Muxtar Respublikada 2020-ci ilin may ayında suni mayalma mərkəzi yaradılıb və bura müxtəlif ölkələrdən cins törəcilər gətirilib. Bu gün isə mərkəzdə təşkilləşdirmə işləri aparılır. Belə ki, xarici mütəxəssislər dəvət olunub və bu mütəxəssislər laboratoriyada müasir tipli suni mayalanma avadanlıqları quraşdırıblar. Hazırda yanımızda Türkiyənin Shark Chemical şirkətinin sahibi Oktay Aksu var. Oktay bəy, mən istəyirəm bizə məlumat verəsiniz. Yəni qurulan bu avadanlıqlar, görülən bu işlər Muxtar Respublikada gələcəkdə heyvanlarlığın inkişafına necə təsir göstərəcək? Təşəkkür edirəm. Öncəliklə Naxçıvanlı qardaşlarımı saygı ilə, hörmətlə selamlıyorum. Və qurulan bu təsisin hayırlı olmasını diliyorum. Bu təsisin önəmi, bu mayalama mərkəzinin önəmi özəlliklə Azərbaycan, Naxçıvan, Türkiyə gibi ölkələrdə tarım və hayvancılık çox önəmli bir yer tutmakta ve bizim öz kaynaklarımızı da bu yönde geliştirmek hepimizin boynunun borcu. Bu laboratuvar suni mayalama dediğimiz boğa spermalarını, kaliteli boğa spermalarını boğalardan alıyoruz. Onu sulandırıp belli bir oranda sulandırıp payet dediğimiz tüplere koyuyoruz ve onu dondurup gerek ülke içerisinde, gerek ülkenin her tarafına ya da başka ülkelere bunu gönderebiliyoruz ve dişi hayvanlarımıza bunu uyguluyoruz. Burada ne kazanıyoruz? Normal siz bir boğayla bir
ülkedeki hayvanların verimini, yani süt verimini ve et verimini çoğaltamazsınız. Bu şekilde hem çok hızlı bir ilerleme kaydetmiş oluyoruz, hem de kaliteli çocuklarının verimi yüksek olan boğaları ülke genelinde kullanmasına başlamış oluyorsunuz. Biz buraya başka ülkelerden, belki Türkiye'den, Amerika'dan, Avrupa'dan genetik verimliliği yüksek boğalar getireceğiz ve onların spermleriyle Nahçıvan'daki sığırlarımızı tohumlayacağız ve onlardan danalar, buzağlar alacağız. Bu aldığımız buzağların hepsinin gerek et olarak ya da süt olarak daha yüksek verimler elde edeceğiz. Bu ise heyvandarlıkta iqtisadi səmərliliyin artırılmasına, yeni cinslərin alınmasına, cins tərkibinin yaxşılaşdırılmasına, heyvanlar arasında yoluxucu xəstəliklərin keçməsinin qarşısının alınmasına müsbət nəticə göstərəcəkdir. Şu gördüyümüz sistem, payetlerin içine spermanın doldurulması, kapatılması ve üstüne ilgili boğanın kimlik numarasının yazıldığı sistemdir arkadaşlar. Bu sistemin ismi payet doldurma, kapama ve yazma makinesidir. Bu sistem kendi içinde bir mürekkep sağlayıcı ünitesi, payetlerin kapatılmasını sağlayan sistem, şurada burayla entegredir bu. Bu sistem payetlerin ucunu kapatan sistem, onları yapıştırıyor. Şu gördüğümüz sistemden gelen mürekkep burada gelerek payetlerin üstündeki isimleri yazıyor. Bu sistem şurada şu gördüğümüz payet doldurma kapama sistemi üzerinden görev yapıyor. Bu sistemi kontrol eden şurada şu gördüğümüz bilgisayar var. Bu bilgisayar üzerine yüklü olan program bunları eş güdümlü bir şekilde çalışmasını sağlıyor. Şimdi laboratuvarda demin sulandırmış olduğumuz spermayı alıyoruz, burada haznesine döküyoruz. Evet. Şu an gördüğümüz sistem çalışmaya hazır arkadaşlar. Boğayı seçiyoruz, hangi boğanın sperması olduğunu. Boğayı seçtik. Şu an sistem çalışmaya hazır. Start düğmesine basıyoruz. Şimdi mesajı aldı. Oktay Bey, artık bütün cihazlar yerindedir, yani uğraştırılıb ve bununla yanaşı siz buradaki belə deyək, əməkdaşlara, yəni buradakı mütəxəssislərə həm də bu cihazların istifadə qaydaları haqqında, gələcəkdə toxumun necə istehsalata buraxılacağı haqqında da məlumatlar verdiniz 6 günlük təlimdə. Evet, bugün 6-cı gün buradayız. Şimdi şunu söyleyeyim. Shark Chemical 1972 yılından beri bu Fransız IMV firmasının Türkiye ve Azerbaycan distribütörü. Yani bizim uzman olduğumuz bir alandır ve buraya getirdiğimiz cihazlarımız şu anda Azerbaycan ve Türkiye'de bütün laboratuvarlara baktığımızda en yaşlısıdır, en yenisidir. Yeni cihazlar buradadır. Bu anlamda dünyanın en iyi cihazlarını buraya kurduğumuzu söylemek isterim. Burada eğitime gelecek olursak, biz cuma gün geldik, burada eğitimdeyiz. Arkadaşlarımızı çok beğendik. Gerek sperma alımından, gerekse burada işleyecek olan arkadaşların ilgilerinden çok memnunuz. Hepsi canla başla dinliyorlar, notlarını aldılar ve öğrendiler. Bugün de sadece onlara pratik yaptırıyoruz. Artık biz anlatmıyoruz, onlar bize anlatıyorlar. Yarın öğleye kadar da devam edeceğiz ve arkadaşlarımız tamamen burayı biz olmadan da yapabilecek duruma gelmiş olacaklar. Ola ki yine de olabilir, bazı noktalarda takılabilirlerse biz onlara video konferansla da desteğimizi vereceğiz. Şunu söylemek isterim ki bu laboratuvar Nahçıvan'da kurulduğu Nahçıvan'a hizmet ediyor ama bizim özümüzün laboratuvarıdır. Biz her zaman, her vakit bu laboratuvarın yanında olacağız bundan sonra. Artık buranın tüm sorumluluğu bizdedir. Buranın en iyi şekilde işlemesi için var gücümüzle çalışacağız. Şurada gördüğünüz gibi spermanın sistemi girişini görüyorsunuz. Şuradan bakın, koyulaşıyoruz. Bakın, koyulaştı bir daha. Şöyle göstereyim ben size. Payetler buradan geliyor, boş payetler doluyor burada. Şuradan payetler geliyor, bakın. Şurada,
şu şekilde kapatılıp üstündeki isimler yazıyor. Naxçıvan Muxtar Respublikası Suni Mayalanma Mərkəzinin laboratoriyasına lazım olan avadanlıqları xarici mütəxəssislər quraşdırıb bizə 5 gün müddətində təlim təcrübə keçmişdir. Təlim təcrübə müvəffəqiyyətlə başa çatmışdır. Bizim məqsədimiz suni mayalanmanı yerlərdə həyata keçirən mütəxəssisləri yerli istehsalımız hesabına keyfiyyətli toxumla təmin etməkdir. İlk öncə otağın temperaturu 25 dərəcə olmalıdır və biz burada bütün qurğuları işə salmalıyıq. Bütün qurğular işə salındıqdan sonra törədicinin ekulyatı bizə pəncərə vasitəsilə verilir və biz onu 37 dərəcədə isidilmiş su hamamında isidirik. Daha sonra həmin o isidilmiş ekulyatı durutmaq üçün aparata gətirib. Həmin bu durulduğu aparatda 99%-a nisbətində natrium xlor, 101%-ə nisbətində isə həmin ekulyatdan götürürük və bu ekulyatı burada biz durulduq. Həmin alınan məhlulu biz 3 millimlik preparat vasitəsilə lejalara əlavə edirik. Lejalar ABCD olaraq ardıcıl olaraq düzülmüşdür və biz həmin bu lejaları 37 dərəcədə isidilmiş IVOS aparatına gətiririk. Ekulyatın hərəkətinə, onun standartlara uyğun olmamasını biz həmin aparat vasitəsilə görürük. Biz burada motil, progresiv dəyərlərin yüksək olduğunu gördükdən sonra burada neçə millim nurulaşdırılmış məhlulun istifadə edilməsi biz həmin bu aparat vasitəsilə görürük. Yenidən su hamamına qayıdıb həmin göstərilən məhlulu biz burada hazırlayırıq. Hazırladıqdan sonra dondurucuya gətiririk və bu dondurucu 4 dərəcədə temperaturunda olmalıdır. Dondurucuda 4 saat müddətində həmin durulaşdırılmış ekulyat burada qalmalıdır və bu müddət ərzində biz payetləri sterilizə olan aparatda 1 saat müddətində sterilizə edirik. Yenidən onu həmin bu payetlərin üzərinə alüminium folyo ilə örtüb, yenidən dondurucuya gətirib həmin payetləri də biz burada dondururuq. Bu sistem spermayı 5 dərəcədən eksi 110 dərəcəyə kademeli bir şəkildə indirən bir sistem arkadaşlar. Burada dondurmuş olduğumuz spermayı eksi 196'lık ısıdaki sıvı azot içine aktarıyoruz. 4 saat bitdikdən sonra həmin bu cihazı işə salırıq və payetlərin doldurulması mərhələsinə gəlirik. Payetlərin doldurulması üçün biz hansı törədicidən ki ekulyat almışıq, orada əvvəlcədən qeyd edilmiş törədicinin adını biz orada seçirik və payetlərin doldurulması üçün artıq biz start veririk. Həmin payetlərin üzərində törədicinin adı neçənci tarixdə payetlər dolduruldu, həmin tarix bu payetin üzərində yazılır. Payetləri doldurduqdan sonra yararlı olub-olmamasını biz içərisində baloncuq varsa bu yararsızdır. Əgər normal tərzdədirsə bu artıq yararlıdır bizim üçün. Yararsızdırsa biz həmin bu cihazda nə qədər yararsız varsa onları biz qeyd edirik. Daha sonra xüsusi qapda biz həmin bu payetləri düzürük. Şu gördüyümüz payet dizme rampasıdır arkadaşlar. Şu gördüklerimiz payet dizme tarağı diye adlandırılıyor arkadaşlar. Bunu bu şekilde yerleştiriyoruz. Hazırlamış olduğumuz payetlerden çok az fazla temas etmeden kenarlarından genellikle tutmayı tercih ediyoruz. Şu şekilde diziyoruz arkadaşlar. Bir zaman fazla bırakmıyoruz arkadaşlar üstünde. Şöyle düzeltiyoruz. Bakın fazlalar var burada. Fazlaları alıyoruz. Çünkü dondurmanın homojen olması için her birinin ayrı ayrı düşmesi gerekiyor. Bu şekilde hazırlanan taraklar dondurma makinesine transfer ediliyor. Daha sonra düzdükdən sonra azot ilə doldurulmuş dərin dondurucuya gətiririk. Həmin payetləri dondurucuya yerləşdiririk. Və avtomatik olaraq cihaz bizə artıq vaxtın bitdiyini göstərir. Biz onu payetləri xüsusi
qaba, azotla doldurmuş xüsusi qaba yerləşdiririk. Onları daha sonra tanklara gətiririk. Əgər istifadəyə verilərsə, bu zaman biz onları qabiliyyətlərə yerləşdirib, yenidən həmin azotla doldurulmuş tanklara qoyuruq. Burada quraşdırılan qurğular bizim gələcəkdə daha yaxşı, daha keyfiyyətli toxum istehsalı etməyimizə kömək edəcəkdir. Burada bu laboratoriyada aparılan təkmilləşdirmə işlərinin əsas məqsədi yüksək məhsullar yerli şəraitə uyğunlaşmış heyvan cinslərinin alınması, o cümlədən müxtəlif törəzilərdən alınmış balaların böyümə və inkişaf dinamikasını daha yüksək səviyyədə öyrənməkdir. Muxtar Respublikamızda fəaliyyət göstərən suyunu mayalanma operatorları bu törəzi toxumu ilə təmin olunacaqlar. Bunlar da sahibkarların yerlərdə mal qarasının mayalanmasında mühüm əhəmiyyəti vardır. Gələcəkdə nəzərdə tuturuq ki, Muxtar Respublikanın tələbatından artıq istehsal olunan bu toxum ixracını da həyata keçirir və bu müəssisəyə əlavə gəlir gəlməsi deməkdir. Onu da nəzərinizə çatdırım ki, Muxtar Respublika indiyə qədər qonşu dövlətlərdən bu toxumu gətirirlərsə, bundan sonra bu asırlıqdan yaxa qurtaracaq və xaricə pul axını dayanacaqdır. Hazırda Muxtar Respublikada 23 suni mayalama məntəqəsi var. Yeni yaradılan mərkəz bu sahədə işləri daha da təkmilləşdirəcək, digər məntəqələrdə həyata keçirilən tədbirlər vahid mərkəzdən idarə olunacaq. Bununla da heyvanların cins tərkibinin yaxşılaşdırılması prosesi sürətlənəcək ki, bu da süd və ət istehsalının bir neçə dəfə artmasına imkan verəcək. Muxtar Respublikada heyvandarlığın inkişafı məqsədi ilə qəbul edilmiş dövlət proqramlarının uğurlu icrası və görülən digər mühüm işlər, bundan sonra da əhalinin keyfiyyətli və yerli heyvandarlıq məhsulları ilə təmin olunmasına müsbət təsir göstərəcək.